Növbədən vətən müharibəsi qəhrəmanlarına həsr etdiyimiz sujetimiz var. 3 gün öncə dünyaya gələn şəhid Ruslan Qurbanovun övladı xəstəxanadan evlərinə yola salınıb. Qəhrəmanın valideynləri şəhidin övladına onun adını veriblər. 29 yaşlı Ruslan Qurbanov ötən ilin martın 1-də ailə qurmuşdu. Vətən müharibəsi başlayanda oğlunun yolunu gözləyirdi qəhrəmanımız. Şəhid olsam, övladıma adımı verərsiz demişdi. Yanvarın 5-i dünyaya gələn bu balaca atasının son arzusuna əsasən Ruslan adını daşıyacaq. Muradlan Kəlbəcərin arasında şəhid olmuşdu. Hal-hazırda biz onun oğlunun ziyarətindəyik, onun adını daşımaq şərtilə. Onunla qürur duyuram. Bugün o yadigarı dünyaya gəlir, o çox şadam. O mənim oğlumu mənə əvəz eləyəcək. Çox şükür Allah'ın ölçüyünə. Mart'ın birini evlənmişdi. Allah'a çox şükür ki, o uşağı verdi bizə. Vətənimizin yolunda gedib. Qriyyətli oğlu idi, zəhmət keşi oğlu idi. Şəhidin xanımı Fidan Qurbanova, əynində həyat yoldaşının hərbi geyimi, çiynində şanlı üçrəngli bayrağımızla övladını xəstəxanadan çıxardı. O bayraq ki, bugün minlərlə qəhrəmanın canı, qanı bahasına işğaldan azad edilən torpaqlarımızda dalğalanır. Döyüş yoldaşları və komandiri də Ruslanın ailəsini bugün tək qoymadı. Döyüş meydanında şəhid olmuş, övladının cismində sanki yenidən doğulmuş balaca Ruslan artıq onların da əzizi doğmasıdır. Düşmən tərəfindən ağır artilli atışlarına məruz qaldıq. Həmən artilli atışların nəticəsində düşmənin 50-yə yaxın canlı qüvvəsini məhv etdi, texnikasını məhv etdi. Əşsizimin qarşısını alarkən ağır artilleri atışları altında, artilleri atışları altında qəlpə yarasından şəhid oldu. Biz Ruslanın döyüş yoldaşı kimi, bir komandiri kimi onu demək istəyirik ki, Ruslan bizim bir qəhrəmanımız kimi, bir döyüşçümüz kimi daim bizim xatirəmizdə qalacaq. Sizin gözünüz aydın olsun. Allah sizi o övladı ilə, o yenicə dünyaya gəlmiş övladı ilə onun belə deyək, həyatda olmağını hiss elətdirsin. Balaca Ruslan atasının doğma kəndi, Biləsuvarın Ağalı kəndinə yola salınıb. Kənd sakinləri qəhrəmanın övladını şanına layiq qarşılayıb. Ruslan Qurbanov ölümündən sonra vətən uğrunda və Kəlbəcərin azad olunmasına görə medalları ilə tərtif edilib. Ölümü ilə vətən torpağına can verən baş çavuşun ailəsində artıq Ruslan adlı daha bir qəhrəman böyüyür. İlahə Məmmədova, Samir Qurbanov, İlham Hikmətoğlu, Ayır Bey Xəbər.